Gündəm xəbərin efirində 8 iyun tarixində futboldan bir xəbəri diqqətinizə çatdırırıq. Belə ki, Türkiyəli məşhur iş adamı Acun Ilıcalı Azərbaycan yığmasının hücumçusu Mahir Emreliyə zəng edib. Gündəm xəbər Qafqaz Infoya istinadən xəbər verir ki, o Mahirə sahib olduğu İngiltərə Championship təmsilçisi Hull City'də oynamağı təklif edib. Acun Ilıcalı futbolcuya bu transferdə israr edib. Mahir Emreli isə hələ ki gözləməyi vacib bilib. Buna səbəb isə Dinamo Zagreb'də forvardın baş məşqçisi olmuş və ona kifayət qədər şans tanımayan Sergey Yakiroviçin də Hull City'yə təyin olunma ehtimalıdır. Məhz bu səbəbdən Emreli gözləmək fikrindədir. Qeyd eləyək ki, eyni zamanda Mahir Emreliyə bir sıra fərqli futbol komandalarından da təklif gəlib və o karyerasının harda davam edəcəyinə isə milli komandanın maçlarından sonra aydınlıq gətirəcəyi gözlənilir.